Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Rəylərdə Xankəndi Azərbaycandır yazın. Amerikanın müxtəlif ölkələrdəki səfirləri indi Rusiya iqtisadiyyatına maraq göstərən şirkətlərə az qala ölüm məhkəməsi ilə hədələyirlər. Əslində bu cür hərəkətləri reketçiliklə müqayisə etmək olar. Alpaz xəbər verir ki, bu sözləri Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Sankt-Peterburg Beynəlxalq İqtisadi Forumu ərəfəsində TASS-a müsahibəsində bildirib. Bütün ölkələrdə Amerika səfirləri var, bildiyiniz kimi 1990-cı illərin əvvəllərindəki tariximizdən yaxşı xatırlayırıq, onlar namərd reketlərdir. Burada Amerika səfirləri də var, bu qəddar reketlər kimi şirkətləri gəzir və əgər kimsə Rusiya iqtisadiyyatına maraq göstərirsə, onları ölüm məhkəməsi ilə hədələyirlər, Krim sözçüsü bildirib. O qeyd edib ki, Qərb ölkələrindən Beynəlxalq İqtisadi Forumu əvvəlki illərdən daha az nümayəndə gələcək. Bununla belə Peskovun fikrincə Rusiya üçün bu demək deyil ki, şərqi istiqamət dəyişikliyi olacaq. Dünya daha çox şaxəlidir, bir çox başqa sahələr var. Pəli şərqdə yeni güc mərkəzləri var. Çin, Hindistan, İndoneziya, Filippin və bir çox başqa ölkələr. Amma Latin Amerikası da var, o cümlədən Avropa ölkələrində müxtəlif şirkətlər. Pəli indi onlar üçün çətindir, Peskov bildirib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.